قدمت القواعد الأربع، ذكر فيها المؤلف رحمه الله تعالى الدعاء للطالب والقارئ. Müqəddiməsində 4 kitab 4 qayda kitabının müqəddiməsində müəllif Allah ona rəhmət eləsin, həm elm tələbəsi üçün, həm o kitabı oxuyan üçün dua edir. Və dua lək bi an takuna min awliya illah. Sənin üçün dua edir ki, Allah səni Allah dostlarından eləsin. Men hum awliya Allah subhanahu. Allah dostları kimlərdir? Allazina zekerhum Allah subhanahu wa ta'ala fi qawlihi ala in awliya Allah. Men hum? Qala allazina amanu wa kanu yattaqun. Yəni cəmə'u beyn al-iman wat-taqva. O Allah dostları o insanlardır ki, Allah Azze ve Celle onları Quran-ı Kerim'de zikr edib. O insanlar ki, iman gətirir və Allahdan qorxanlardır. Yəni imanla təqvanı eyni zamanda cəm etmiş insanlar sayılır. Nəam, insan, rəcul minən nas, yanan beynəl qubur. Və məsələn, ola bilsin hər hansı bir insan qəbirlərin arasında yatır. Yəşrəbəl xumum. Məsələn, içki içir. La yəti bit ta'at, la yəti bis salat və la bis siyam və la bi ay ta'a min at-ta'at. Hər hansı bir ibadət, hər hansı bir əməl etmir. Heç bir əməl sahibi deyil, namaz qılmır, oruç tutmur, heç bir əməl sahibi deyil. Yəti bil ma'asi. Və günahları yerinə yetir. Günah. La yətəhhar, la yəğtəsil, la yətəvəzzə. Nə dəstəmaz almır, nə qusul almır, heç vaxt yəni təmizlikdən həmişə uzaqdır. Hada vəli vallahi la şəkkə fi vəlayəti. O olmağına vəlidir. O dostdur. Onun dostu olan şək yoxdur. Min awliya'i şeytan. Amma bu şeytanın dostlarındandır. La bud an nufarriq kal furqan kama nufarriq bayna as-sama'i wal-ard, la bud an nufarriq bayna awliya'i ar-rahman, nasallahu ja'alna yakum minhum wa awliya'i şeytan na'udhu billahi an nakum minhum. Mütləq biz bilməliyik ki, Allah dostları kimdir, şeytanın dostları kimdir. Yəni onlar arasında yerlə göy qədər fərq var. Allah yəni Allah dostları bəllidir kimlərdir ki, Allahdan istəyir. Biz onlardan eləsin və şeytanın dostları da bəllidir ki, kimlərdir. نعم ولهذا لابد أن نحقق الإيمان ونحقق التقوى حتى نكون من أولياء الله سبحانه وتعالى نسأل الله من فضله والله أعلم. Ona görə biz mütləq imanı və təqvanı yerinə yetirməliyik ki biz Allah Azze ve Celle dost Allah'ın dostlarından olaq. Allah düzünü Allah